Bugün Azərbaycan cəmiyyəti üçün ən vacib taleyə yüklü məsələ Qarabağ münaqişəsidir. Uşaqların tariximiz, işğal olunmuş ərazilər barədə dəqiq və doğru məlumatlara yiyələnməsi isə orta məktəbdən başlayır. Bəs görəsən, o torpaqlarda doğulmayan, təbiətinə, havasına, suyuna bələd olmayan məktəbli Qarabağı necə təsəvvür edir? Qarabağ deyəndə ağlıma musiqi dərsindən keçdiyimiz o musiqilər qulağımda canlanır. Xarı bülbül ağlıma gəlir. Onu mən ancaq şəkillərdə görə bilmişəm, lakin istəyərdim ki əsl həyatda da görüm. İnşallah yaxın zamanda torpaqlarımız geri qaytarılandan sonra mən Qarabağa gedib gəzib görmək istəyirəm. 8-ci sinifdə oxuyuram. Azərbaycan tarixindən, həmçinin Qarabağ tarixi dərsliklərindən Qarabağ haqqında kifayət qədər məlumat əldə etmişəm. Ədəbiyyat dərsliyində Xəlil Rıza Ulu Türkün oğluna Qarabağ döyüşlərində olduğu zaman yazdığı bir dənə şeir var. Burada deyir ki, məzar qonşuların yüz-yüz, Namiq, Elşad, Aydın, Gündüz Qarabağın nə qədər şəhid verdiyini göstərir. Mən 7-ci sinif şagirdiyəm. 7-ci sinifə qədər çoxlu məlumatlar öyrənərək Qarabağ haqqında çoxlu məlumatlar bilirəm. Azərbaycan ən qədim insan məskənlərindən biridir. Qarabağ gözəl yeraltı, yerüstü sərvətləri olan, coğrafi iqlimi gözəl olan yerdir. Biz Qarabağ tarixi dərsliyindən keçmişik ki, qara, sıx, böyük deməkdir. Bu isə Azərbaycan sözüdür və bu da onu sübut edir ki, Qarabağ əslən Azərbaycana aiddir. Qarabağ Azərbaycanın musiqi beşiyidir. Azərbaycanın ən məşhur müğənniləri, bəstəkarları Qarabağ əsillidir. Qarabağ mənim təsəvvümdə çox səfalı bir yerdir. Ordumuza güvənirəm. İnşallah ordumuz oralardan, Qarabağdan qələbə xəbəri ilə gələndə ondan sonra mən də oraları qarış-qarış gəzəcəm. Dərsliklərdə ermənilərin işğalçılıq siyasətini əks etdirən məlumatlara geniş yer verilməsi şagirdlərin tarixi faktları daha yaxşı mənimsəməsinə şərait yaradır. Orta məktəblərdə bu mövzuda gündəlik dərslərlə yanaşı fakültativ məşğələlər də tədris olunur. Gördüyünüz bu kitab orta məktəblərdə tədris olunan Qarabağ tarixi dərsliyidir və bu kitab şagirdlərin Qarabağla bağlı qədim dövrdən bugünə dək olan məlumatlarla ətraflı şəkildə tanış olmalarına geniş imkan yaradır. Təhsil eksperti Pərviz Ağalarov da bildirir ki, kitablarda Qarabağ mövzusunun geniş yer alması şagirdlərdə vətənpərvərlik ruhunun aşılanmasına müsbət təsir göstərir. Hər rayonun, hər qəsəbəmizin, hər kəndimizin tarixi ilə bağlı şagirdlərimizdə təsəvvür yaratmağa çalışırıq. İstər 8-ci sinif dərsliklərində, istər 9, istər 10 və 11-ci sinif dərsliklərində də Qarabağ məsələsi geniş şəkildə işləndirilir. Qarabağ probleminin kökləri, səbəbləri, həmçinin Qarabağ probleminin özünün gedişi, deyilə xalq miqyasdakı əks-sədası, BMT-nin qətnamələri və Qarabağ problemi ətrafında yaranan o danışıqlardakı məsələlər dərslərdə həmişə özünü ətraflı şəkildə tapır. Bugün şagirdlərimiz işğal altında olan ərazilərimizi hələ ki yalnız dərsliklərdən tanıyırlar. Azərbaycanın əzəli əbədi torpaqlarında addımlayacaqları günlər isə uzaqda deyil. Günel İlqar, Fəzail Kəmalov, Emin Əhmədzadə, Telisəhər.